Dili yaman diye dili. Gördün de Sevda, gördün de. Hele sen göreceğin günler kabakta diye sonra demedi deme. Anneciğim sen neye koyup neden danışırsın? Neye koyup neden danışırsın? Neçe illerin dostlarıyız he biz. Neçe illerin dostlarıyız. Bizi az kala bir uşak gözü kapalı bölmüşüydü ha. Az kala düşmeyin değil bizi birbirimizden. Yok hemen değilim de bu burayı İskender'e çağırmalıydı. Bizi yok. Səhv olur burada. Böyle başlayıbsa bunu axırı hiç yaxşı kurtarmayacağım. Ben gidim Sevda Hanım'a kömək edeyim, çayları getirdim. Ben de yem gelmek için kömək edebilirim. Ben de durum, gidin. Tamam, dur. Sevda Hanım, benim çayları ben aparam. Yok kızım, özüm apararam. Aşkım. Aycan. Deyirəm. Daha gecdir, biz de gedək. Öz evimizə, gedək yuvamıza. Gedək hayatım, gedək. Gedək, biz bizə yetəriz. Əlbəttə hayatım. Biz bir-birimiz üçün doğulmuşuq. Düzdür, sağ olun. Baş düz bir çelik. Baba müəllim, açığı bütün bu olanlardan sonra sizi gözləmirdim. İkram müəllim, inan səmimiyyətmə. Babək eşidəndə ki, arzu xəstələnib, zəhərlənib, inanın elə narahat oldu ki, elə narahat oldu ki, görəsən. Babək danış da, dedi bir şey. Hə, düzdür. Ən əsas bizim övladlarımızın xoşbəxtliyiydi. Elədi, elədi. Uşaqlar öz qərarlarını veriblər. Bizə qalır ancaq xeyir dua vermək qutardı getdi. Elədi, elədi. Düzdür. Xeyir duamızı verək, inşallah toylarını eləyək. Elədi, elədi. Bu toy məsələsinə gələndə isə mən vazgeçdim öz fikrimdən. Toy siz istədiyiniz kimi olacaq, rahat olun. Elədi, elədi. Nə danışırlar, nə danışırlar? İşdə bilirəm ki, dayan görəm. Yox, oğlan evi sizsiz. Sizin dediyiniz kimi də olmalıdır. Oğlan evi, qız evi. Burada nə fərqi var ki? Əsas odur ki, toy olsun. Yox ki, sən bizim hamımızdan yaşda böyüksən. Ona görə də sənin dediyin kimi olmalıdır. Yaşın nə fərqi var? Mənim dediyin nədir? Mən qələt edirəm. Sən dediyin kimi olacaq. Niyə əsəbləşirsən ki? Nə var ki burada? Ya görmürsən? Yaşı fərqi çoxdur. Yaxşı, baba, gəsəm. Ki, keçən dəfə deyirəm ki, mən istəyən kimi olacaq mübahisə edin. Deyirəm, sən istəyən kimi olacaq mübahisə edin. Ki gün mübahisə edin sən bəndən. Sən nə çatın adamsın? Mən çatın adamsın, sən çatın adamsın. Deyirəm, sən deyən kimi olacaq. Sən deyən kimi olacaq, qarşı yetdi. Sən deyən kimi olacaq. Sən deyən kimi olacaq. Sən deyən kimi olacaq. Ay, təs, dedim ki, sən deyən kimi olacaq. Mən də deyirəm, sən deyən kimi olacaq. Sən çox da deyirsən, sən deyən kimi olacaq. Sən deyən kimi olacaq. Nə deyirlər, nə deyirlər, eşitirsən? Toy nədir, toy, toy nədir? Ay, daha dalaşırlar yenə də. Necə dalaşırlar? Dalaşırlar da, o deyir ki, toy belə eləyir, bu deyir toy belə eləyir. Rahat bıraxmalar, hə, bizi. Tənə səbləm oynayırım, əmi. Qalmışıq lan əlində. Bir dən toy deyəsədir, iki aydır burcudurlar. Elə biz bunlardan toy istəyirdik. Hə, elə onu de. Toy bizim də öbəb şey. İstəmirik, biz toy zad eləmirik. Lazım da öbəb bizə toy. Toy eləyir mənim üçün. Kimdir də? Necə? Hə? Həyatım... Toy nə? Toy, yəni sən istəyirsən, səyir deyə, mənim süpər yoxdur. Yəni, mənim üçün əsas odur ki, sənin yanında olum da, yəni... Bir dənə odur bir şey. Dəqiq? 100%. 100%? Hədə, hədə, hədə. Yəni, pul verir. Əlbəyirəm. Gəl, gəl, gəl. Hə, yaxşı edirəm sənə, yaxşı edirəm sənə. Nə deyirsən sən? Bir dəqiqə dalaşmayın. Biz toy fransat istəmirik. Hə, biz toy zat istəmirik. Həftə sonu gedirik balayına. Hara? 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 Maldiv adalarına. Hara?
Hiç affetmiyorum. Tabii. Dinle, işitmedim. Belli. Belli Arzu. Necesin? Belli, belli. İşler. İşler kaydasındadır. Eladır, eladır. Yaxşıdır. Yox, ya çok yaxşıdır, çok yaxşıdır. Biz çok yaxşı biz eləyirik burada. Arzu, deməli, işler o kadar yaxşıdır ki. Heç 5 ildə bu qədər olmamışdı. Yəni biz hətta içər şəhərdə öz yeni şöbəmizi açı bilərik. Gözləməsin. Aha. Sən nə edirsən? Mühasibatlıq. Mühasibat işləri özüm edirəm. Bir də İskəndər kömək edir mənə. İskəndər biz ikimiz eləyirik. Sən heç narahat olma, gözün arxada qalmasa istirahətini elə. Arzuya da salam, bir sağ ol. Adımı verdin. Verdim, verdim. Ne taşdın, ne? Hayır, gittim dedim ki, insafınız olsun. Da o dertte siz çoksuz. O bir tane de siz görün ne kadar. O da ne dediler ki, yaxşı İskender, baş etiştiği biz gelirik. Ha senim! Gelinler! Allah. Dur. Ay, Sevda xala. Hə. Çoxdan da söz soruşmaq istəyirəm. Elə yadımdan çıxır. Soruş. Bu Arzugüldən nədə səs soraq yoxdur? O söhbəti salma, yaralı yerimdən dindirmə məni. Xahiş edirəm səndən. Niyə, nə olub ki? Ay, qız. Mən göy oğul evləndirdim, hə? Hı. İmkanlı yerdən gəlin gətirdim. Dedim bu yaşımda. Əlimi ayağımı uzadaram, dincələrəm, kef eləyərəm, xidmət görərəm. Keyfi xidməti olar görürük. Günümə güzəramı baxayım mənim. Mən nə deyim, danışmamışsan onlarla. Nə deyirlər, gəlmək istəmirlər. Ay qız, 6 ay balay olar. Ne işlə məşğuldurlar orada, mənim başım çıxmır. Elbə atasının evində balayı zad görmüşdü bu. Az indi yandığımdan deyirəm də, sən də hər söz eləşmə. Hələ səs göndərim mənə, qulaq asın. Oğul anaya səs göndərib. Nə deyir ki? Yox, həm ama, nə gəlmək? Show must go on. Gəlməmişdən əvvəl özüm sizə xəbər edəcəm. Ama gəlməyə də bilərəm. Kisiyum ama. Papay da salam ver. Kisiyum, yəni sizə öpürəm. Ha, gördün? Bu da mənim oğlum. Bir dənə sən söyləyəm, Sevda xala. Bu, Arzu belə oğlan deyildi. Bunu dolduran elə o qızdı. Mən deyirəm də, onu dolduran o qızdır. Elə hamımıza qarşı doldurub. Bəxtsizəm, ey, bəxtsizəm. Atası ona nəsə demək istəyir, amma xəcalət çəkirdi. Bu da bir yanına. Xəcalət çəkirdi və demək istəyir. Dayan, Necə. Dayan, bir de. Yox, ey, alınmır, ey, alınmır, alınmır. Alınmır, ey, məndə. Həmə nəzərdəydi, nə oldu, nə gözdəydi, nə oldu, həmə. Mən neyim? Musiqi, musiqi, hə-hə. Dayan görə. Atası əlini onun çiyninə qoydu. Atası əlini onun çiyninə qoydu və dedi, oğlum, hər bir kişi bu dünyada ad qoymaq üçün yaşayır. Mən sənə bu adı qoyanda oğlum Şirin, ham məni qınadı. Aha, ham məni qınadı. Mən onların görmədiyini sənin gözündə görürdüm. Sənin üzündə görürdüm. Mən o Şirinliyi duyurdum. Ona görə sənə bu adı qoydum. Əla, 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 əla. Belə. Bütün gün oturub yazır. Adama deyən lazımdır, bu yaşda sənin neyvə lazımdır nəsə yazmaq, hə? Kimə lazımdır bu, nəyə lazımdır bu? Kim oxuyacaq onları? Elə demədən sən də xala, yazıqda xı, yaşlı adamdır, qoy yazsın da. Başına oynan qatır da, oda da. Neynəsində, ya balkona çıxır, ya da ki yazır, qoy yazsın da. Yaşlı adamdır. Bir də gördün ki, gecə başını qoydu, səhər durmadı, hə? Ay, hə? Deyəsən, qapı duyu. Qapı duyu? Hə. Görsən, musiqinin səsindən qapın səsini də işitmirəm. Axırda belə olur.
Hamısı getdi, hə? Dəyik getdi. Hə, də dəyik getdi. 100% getdi. Ay sənəm, 100% nətər gedir? Bilmirəm, hər dəfə geri qaydırlar, 100% getdilər var. Ay sənəm, səncə hər gediş arzu olunan geri qaytmaq üçün deyil. İskəndər. Sənəm, mənə gəlir ki, bax sən yorulmuşsan. Amma sənin yorğunluğun mənəvi yorğunluqdur. Mənəvi yorğunluq səni daha çox yorur, fiziki yorğunluq deyil. Mən vaxtında dedim sən hər şeyi arzuya danış da, bax danışsaydın belə olmazdı. Ümumiyyətlə, fəlsəfə elmi burada deyir ki, yalan ayaq tutar, amma yerməz. Yalanla xaricə getmək olar, amma qayıtmaq olmaz. Bir də deyirlər ki, yalan üz qızardar. Bir də deyirlər ki, yalancın üzü qarı olar. Bax, mən orada qalmışam ki, üz qızardar, üzü qırmızı olar, yoxsa üzü qarı olar. Burada biraz paradoks var, hələ mən özüm də bunu tam anlaya bilməmişəm. Ay, İskəndər. Və qəşən danışırsan ki, adamın ruhu dincəlir. Hə, mən beləyəm də sənə, mən beləyəm. Hə, bax belə. Salonda məni tək qoydular. Axırda tək qaldım, hərəsi bir dərədədir. Biri zəng edib, bilmir, payaqası çatmır ki, zəng edib soruşsunlar ki, Mahir, nə inirsən? Necəsən, qardaşım, nə işlə məşğulsan? Bəlkə bir köməkliyi lazımdır. Yax. Heç birinin payaqası çatmadı. Mən həmin Mahirəmi. Mən həmin Mahirəm ki, üç diskimi götürdüm. Üç diskimi götürdüm, gəldim bura şərik. Əgər mən bura şərik gəlməsəydim, Allah bilirdi bunu. Məkan nə günləydi, haradaydı. Mən adam elədim hamısını. Mən bu obyekti qaldırdım. Mən o arzunu adam elədim. İndi kişinin oğlu mənə bəyənmir, zənglərimə cavab vermir. Qaşılıb gözəlcəsində gediblər balayana. Arzu müəllimi narahat eləmək olmaz. Mənim fədakar, mən elədim hər şeyi. Mən sıfırdan qaldırdım boyda məkanı. Sayəmdə əlləri çörəyə çatdı. Hələ məni yandıran o birisidir. O birisi o marazin ikilikisi. İskəndər deyir. Mən o yandırmayayım. Adam olub kişinin oğlu, qoşulub bir qıza. İndi məni saymır. O başı qapazlı İskəndər. Bax belə. Amma çox da məyus olmuram. Çünki mənim sənin kimi vəfalı, sadiq dostum var. Bu mənə bəs eləyir. Sən Allah danışdın. Rahatladın. Sən Allah keçəydi oyunumuza. Keçəydi, yaxşı, keçək. Sən haranı seçirsən? Barcelona. Mən günüm ola keçin dəfə. Messi, gedək. Gör, əmin sən Ronaldo ilə başıva nə oynasır sən də bax. Aysa, bir dənə söz soruşum səndən. Hacan, ne? Bu, 7 ay keçib. Sən qarnı niyə böyümür? Qarnım? Elə, mənim elə özümə də maraqlıdır ki, niyə böyümür? Bək həkimə gedəsən, Mahirə zəngilə gəlsin, aparsın səni. Mahirə özümdə rahat eləmək istəmirəm. Yazıq bütün günü işləyir, taksavatlığı edir axı. Hazırsan? İndi gör, əmin sənə necə dərs keçəcək. Başladıq dərsimizə. Sən də bağışla da, sən çox vaxt ayırabilmədim, gördün də evə qonaq gəldi. Narahat olma, elə deyirsiniz ki, onun sevin adamıyam, hər gün gələrəm. Sən getmə, gələcəm yanıma. Yaxşı. Mahirədə tapşırmışam, evdə iş də görmüşsən, bütün işi həvalə edirsən ona. İşdin? Yaxşı. Get. Getdim, hələ. Get. Bəbəşqadan da müğayyət ol. Salam, xanım. Salam. Üzr istəyirəm, siz də ssenari yazırsınız? Hə, yazırdım. Yazırdınız? Amma baxın, mən hələ də yazıram. Amma bir nəfər var,
O məndən senaryolar istəyir də. Bax, orada oturur. Adı Zülfüqar müəllimdir. Amma indi tapa bilmirəm də, onu oturmuşam burada, bəlkə görə bildim. Zülfüqar? Hə, tanıyırsınız? Mən də onun yanından gəldim. Bəs xəbəriniz yoxdur? Nədən? Tutublar onu. Niyə? Camaata senaryo yazdırıb satırmış. Mənə də senaryolar yazdırıb. Tarixi fəlsəfi dram, tarixi dram, romantik komediya, komediya, məhəbbətim mənim. Bəs indi mənim senaryolarım nə olacaq, mənim işim axırı nə olacaq, hə? Mən nə bilim, sən də ki, öz dərdim özümə bəsdir. Nə istəyirsən, məndən? Sevda tez-tez uşaqlarla əlaqə saxlayır. Amma gəlməkləri haqqında bir xəbər yoxdur da. Gələrlər inşallah. Ay qohum, nəsə yaman qanlılara görsən sənə gözmə, nə olub, bir şey olmuyor ki? Şirkətdə biraz işlər yaxşı deyil. Niyə, Babək müəllim, nə olub ki? Səhmlər son vaxtlar kəskin surətdə düşüb aşağı. Nələr? Səhmlər. Ha, səhmlər, səhm, bəli. Banklara olan kredit faizlərimiz də qalxıb kəllə çarxa. Bir sözlə, maliyyə vəziyyətimiz heç yaxşı deyil. El eləməyin, ay Babək müəllim. Bu boyda külfətçisin əlinizə baxır, acı qalır. Necə? Demək istəyir ki, kollektiv. Kollektivə külfət deyil. Kollektiv pis vəziyyətdə qalır. Uşaqlar gəlsin, indi onlara bir sürprizim olacaq. Elə? Nə sürprizdir elə? Batamdarda bir həyat ev almışam onlara. Neçə otaqdır Babək müəllim? 2 mərtəbə, 6 otaq, 2 salon. Niyə gəl oturaq fikirləşək, necə eləyək? Sürprizi necə eləyək onlar üçün? Nə sürprizi? Yarzu, yaxşı da. Salam, xoş gəlmişsiniz. Salam. Buyurun, keçin, ürəyizlər də istəyir eləşin. Onsuz da hər yer boşdur. Görük də, kör görük. Otur. Sən mənə tanış edirsən, ha? Hə, o bir kafedəki afsiyantam. Ora bağlandı, bura gəldi. Amma bura da bağlanır. Maşallah, ayağın çox düşərirdi. Hara girirsən, bağlanır. Hər kimi işçilər də bu obyektləri püskünə qoyurlar. Sifariş olacaq? Olacaq. Əlbəttə, o bir 5 dəqiq imkan verir də bizə. Zəhləm edir. İnansan, 16 saat uçuş olar. Bezdimi, inansan, it kimi yorğunam. Hələm-hələm özünə deyən quş 16 saat uçmur. Biz uçduq amma, biləsən. Amma qəşəyin dincəldi ya. Qəşən idi, prosto mən gərək yeyim, bir 6 ay yenə dincəlim ki, bu yorğunluq bədənimdən çıxsın. Yox, yox, daha dincəlmək falan yoxdur. Yoxdur, hə? Yox, yox. 6 ayda bütün işləri sənəmin üstünə atmışam. Olmaz. İnansan, bu sənəmin danışmağı mən bezdirəcək yenə bax. Heç nə yox, onu danışmağı mənə yorur, işdir. Elə bilirsən, sənəm ancaq sənə görə də çox danışır. Ümumiyyətlə, nə canlı varsa, kimi görürsə, hamı ilə danışır. Heç nə. İndi sabahdan biz işə çıxmalıyıq, hə? İnansan, heç istəmirəm. Yaxşı, nəyəsə, gedək evə daha gerək. Evdə dəyişiblər, heç bilməm, niyə dəyişiblər. Gedək görə bu nə məsələdir. Gedərək də narahat olma, öyrənərək. Əslində, bir plan fikirləşmişəm. Dilim bilən geçən sürpriz eləyək. Sən dedim, sürprizi qışdırdı. Sifariş var. Sifariş var? Sual verin, sifariş var? Yoxdur sifariş, deyəcəyik də, bir hara qaçsın. Deyək ki, səbirin olsun da. Yer get də. Zəhləm yeri sifətləyir, deyib vur, öldür də mənim, elə. Yaxşıdır, nəyəsə. Birazdan çağırarsınız. Nə? Birazdan, təxminən nə qədər vaxt sonra çağırarsınız? Çağıracaq da, birazdan çağıracaq sən. İmkan ver, qoy, oturaq 5 dəqiqə. Elə deyib vur, öldür də mənim, vurub öldürəcə mən, əsəb adamam, mən xəstə adamam, belə də öldür, mənim. Yaxşıdır, əsəbləşmə lazım deyil. Nədən aşırdım mən? Hə, Bağışsın, bu gün obyekti tez bağlamalıyım, onun üçün dəqiqləşdirmək istəyirəm. Bəstidən, kəmir bir sözümüzü danışaq da. Yaxşı. Getmək, görsən əsələdir.
Ha, deyince sürpriz edeyim. Mevlüm'ün beynimi karıştırdın. Kapı nasıl? Bir defa dediler gelme de. Gördün mü inan? İkram. Ay İkram. De. Bu notebook'tu, şiir yazmaqdı. Bu göz bağlı qabağa dala getməkdi. Bunu başa düşdüm. Bu şam nə söhbətidir? Şam? Şam bilmirsə nə söhbətidir? Yox. Mən axı musiqiyə qulaq asırdım. Təbim gəlsin. Sən də yata bilmirdin. Hı. Narahat edirdim səni. Səni sevdiyimdən bunları seçmişəm indi. Təbim belə gəlir, şamla. Şamla gəlir təbim. Pah! Neyse, mən getdim yatmağa. Gecən xeyirə. Şam deyəm, bura qoy. Şam, ha, xoşun gəlir. Ay, dada, ona bak, ona bak, ona bak. Ben ona Neyinsin? Təbim getdi axı, neyinsin sən? Evi yandırarsın. Yadından çıxıb, gəl yatmağa. Bu evde işlemek olmurdu. Evimi de yandırdım. Gördün ne açtık? Yavaş. Ha? Yavaş ol. Yavaş. Görese yatıp la. Yatıp orada yaşlı adamdır. Yatmış ne yiyeceğini? Hey! Sen ben niye ekmeğe böyle girmeli ya? Ay Ekrem ne aktarsan ne sen o mətbəxte? Onsa kapıdan girebilmirsen. Az iyi de. Bu sevda koymayacağım ben işleyeyim. Sevdiye oxşamadı. Bu sevdiye oxşamadı. Səhər oyanıb bizi görədən bir də nəsə biləcəklər. Orada. Nəsə ürəklər gedəcəkmiş. Nə yaxşı da. Yaxşı. Deyilmə. Gəl. Arzu. Arzu. Öldüm ben, öldüm, öldüm. İl yarım mən əskerlikdə oldum. Bu qədər qab yumadım, ay balam. Mənim əllərim dərsi gedib, soyulub qab yumaqda. Yenə yemək yiyirsən sən? Sən yenə yiyirsən, Aysel. Sənə da sözüm yoxdur. O nə qədər yiyirsən sən, ay qız? Sən mənim loxmamı saymağa başladın yenə də, hə? Yenə mən loxmamı sayırsan? Ay qız, mən sənin loxmamı saya bilmirəm. Nurca, mən sənin... Loxmamı sayı bitirmişəm. Maşallah, o da operativ yiyirsən. Operativ işləyirsən ki, mən saya bilmirəm loxmamı sənin. Utanırsan sən heç Mahir, hə? Utanırsan heç. Niyə? Mən benim keyfimdən yiyirəm. Uşağım üçün yiyirəm də mən bunu da. Mən birinci dəfə deyə belə hamilə görürəm Aysel xanım. Bu sən elə bir ucundan yiyirsən, deyəsən hamilə amma sənin qarnın böyümür. Bu necə ola bilər belə bir şey axı? Hə? Qarnın böyümür. Ha, qarnın böyümür sənin. Yox, hamilə olanda bir xanım görmüşdü ki, qarnına bir sən, şey... Sən ben bilmirsən ki, qarın böyümədən da hamiləliklər olur. Bu. Özü mənim köynəyimə bax, yəni günün geçildi. Bildim, ya köynəyə başa düşdüm. Şey ha. Bax, sən mənim köynəyimə bax da. Özü mənə bax. Bəs deyindin ha, mən hamiləyəm. Sənin yerində elə mən olaydım hamilə. Kəş mən doğardım. Uzanardım bütün gün ayaqlarımı uzadardım, qulluq eləyərdim özümə. Hamilədir kişinin qızı. Məndən arıq deyə. Can, can, can. Biz
Biz elə bilik siz yatmış olarsınız. Ha, şübhəli nədir? Yatmışıq, yatmamışıq. Adam öz evinə belə girər, oğur-oğur. Baba, biz nə bilək, sən evdə dubinka ilə fırlanırsan. Yaxşısan. Ha, zoram, ya, alam, alam. Dur, kişi, dur, dur. Uşağı şikəst eləmişdin az qala, dur. Necə sən mamam qurbu? Yaxşı, mamam, narahat ol. Al, qızım. Buzu qoy başına. Allah! Canım, bana var mama sənə. Ağrıdın. Ağrıdın, sağırın. Adam gələndə belə laftan gələrdi, yəni, bir xəbər eləyərdiniz. Biz sizi qarşılayardıq. Sevinə-sevinə, belə şey olar, belə gəlmək olar. Ay, Sevda xanım. Xanım nə dedim, mama dedim, danışdı. Ay, Sevda xala. Əslində, sürpriz eləmək istəyirdik. Dedik, səhər oyananda bizi görəsiniz, sevinəsiniz. Hmm. Daha 6 ay gedib balayında sürpriz eləmişsiniz də bizə. Buna nə ehtiyacınız? Sevda. Ha, qız. Hı. Ha, şeydir, gecəndə ta, gecə. Hamı getsin, yatsın yerində. Səhər durarsınız, söhbətçə davam edərsiniz. Səhər, söhbətə, hə, başqa söhbətlərə. Hə, sağ olun. Oturumda oğlumla çox ağrıyır. Ah, mama biz harada yatasın? Yandakı otarda. Yandakı otarda. Hayatım, Klaus, şey, ürəyim, başıma dəyərəm. Sən git otağa, mən mama ilə bir də işim var. Danışım, gəlirəm, yaxşı? Gəlirəm yanıma, çox. Bu qalsın. Qalsın, hə, yaxşı, çox. Yaxşı, gəl. Gələcəm, ha. Ürəyimdir də, ürəyim. İnansan, bütün ağrılarıma... Dünyanın işinə baxarım. Anasının yanında arvadına deyir həyatım. 9 ay bətnində uşaq saxla, axırda anasına yox, arvadına desin həyatım. Yaxşı da, mama. Sən can, yaxşı da. Şişirdirsən, yəni. Klaus, bu evi niyə dəyişdi siz? Yandırılsın. Nə? Yadda İntikam, nə? İntikam nədir? Yox, hayır, deyirəm ki, yandı. Yandı? Nə, nə danışdın sən? Aydın deyirəm, nə deyirsən? Yandı nədir? Yandırdım da. Yandırdım nədir? Səvvür eləyirsən. Heç nə belə, əslində mənlik olmadı ya. Evdə üzəri yandırırdım. Şey, bir də zəng gəldi. Üzəri də qoydum sonsun, üzümü çövürdüm, o tərəfi zəngi cavab verim. Üzümü çövürdüm da, gördüm ev yanır. Də, mən niyə bir şey olmadı ki? O şey, mən niyə bir şey olmadı axı? Səndə bir şey olmadı, ha? Üzərikdə də günah. Ha? Nədə bir cinayət çarpışmadı sana? Ha? Deyə bilərsən mənə? Dolamısan mənə? Ha, yo, dolamamışam. Qəti dolamamışam. Yaxşıma getdim, yatma. Ged yatmağa. Ged yandır ora. Noruz bayramda səndən istifadə eləyərik. Sən niyə bu günə düşmüşsən? Sən gedəndən buradayam. Arzu! Hara geyirik, qardaşım? Mən Arzu ilə geyirəm. Bildim də, hara geyirik? Yo, sən Arzu, yo. Mən yoldaşım Arzu ilə geyirəm. Deyirəm, utanmırsan da sən. Nankör sən ki, nankör e. Ha, 30 illik qardaşı burada atıb gedirsən, ha? Ha, biz hər şey bir yerdə eləmişik, biz çiməndə də bir yerdə çinmişik. İndi sən istirahatə mənsiz gelsən, ha? Yəqi deyil, camat eşitim, giz-giz nədən açdın? A kişi, mən yoldaşımdan gerəm, balayına geriyib, 30 ildən bir mən olar, bir gedim yoldaşımdan bir dincəlim. Ha, icazə versən mənə. Saxdı mənim məni yad qızı, ha? Hansısa yad qızı gəldi, bizi ayırdı, hı? Ya ayırdı, ya ayırmadı. Ayıbdır, ya ayıbdır. Ay, yaxşıdır Arzu, yaxşıdır. Böyüdürsən söhbəti, yeri yoxdur. Qulaq izin, mən sənə hər şeyi açıq-açıq deyəmirəm də. İndi biz yollaşımda indi mən tək gedib dincəlməliyəm də. İndi sən orada lazım deyilsən. Yəni, bircə həftədir də, bircə həftə nədir ki? Yəni, gözümü yumub açacaqsan, qutardı getdi, yəni, belə. Oradan bir həftəyə qayıdırsan, hə? Hə, hə, bir həftəyə gəliyik. Yaxşı, davay, görüşərik. Nə oldu, hə? Mən bir həftəyə qayıdırdın, hə? Bax, dilə gəlib keçəcək ki, hiss eləməyəcəksən. Hə, gözü açıb yumacaqsan, vaxt keçəcək. Mən öldüm, hey, 6 aydır gözümü açıb yummaqdan. Gözümün altı şişib, xəbərim var səni. Hə, yox, xəbərim var səni. Yaxşı da sən zəni, bəs də. Pisdir, sən də burada dincəldin də. Maşallah görəm, qadın yerə düşür. Ağır ol, hə, ağır ol.
Ben burada depresiyadayım. Hemen 6 aydır burada stresten yatabilmirəm. Papamın burada giz giz yazıları, mamanla Aysel'in burada qeybətlərimə bezmişəm. Ben özümü öldürmək istəyirəm. Yaxşı da sence bəs də. 6 ay demen. Yaşla balam, gel buraya. Elbi çek, elbi çek. Toxunma ben. Yaşla, ağla, ağla biraz rahatla, ağla biraz rahatla. Arzu. Ha? Arzu, kimle danışırsan? Ben hiç kimle, öyle böyle oturmuşam burada. Necə yani danışma? Sen otağa gelir, haberin var. Doğrudan deyirsən, ha? Ne bileyim, biraz özümle dertleştim, elədim şey oldu. Biraz sesli dertleşmişim de yakın ona göre. Burada yatacaksın? Ha, burada yatacağım. Gel de gel. Bir yerde de gel. Yok yok. Gel sen. Otaktayım ben. Otaktasın ha? Yaxşı git geleceğim. Ayıptır ya ayıptır. Bir merfetiz kalacağız olsun. Buradayım hemen. Gitmemişim. Ne görsen? Ne görsen? Ha? Otaktayım gel. İmkan verme abi 5 dakika, ben kardeşimle söhbət edeyim burada. Ete benim əsəblərimle oynayacaksın, he? Otağa gelirsin, he insan? İyiydi, mətbəxtdən gəlir. Sabahınız xeyir. Sabahın xeyir olsun. Nə pişirmişsən belə? Ya, səhər yeməyi piroq. Ay, maşallah. Niyə zəhmət çəkmişsən? Mən özüm durub hazırlayardım da. Yox, nə zəhmət, əksinə. Xoşdur. Keçmən, keçin. Bə, bə, bə. Əla, əla. Sabahın xeyir olsun. Sabahınız xeyir. Əllərdə sağlıq. Qəşən şirniyyatlarda. Çox sağ olun. Bir dənə çəristə süzüm. Deməli, axırıncı 30 ildə mən birinci dəfə də bizim süfrəmizi belə görürəm. İkram, nə olub? Nədir, düz deyiləm. Arzuadadır. Hələ qalxmayıb, bayaq çağırdım onu. Hə. 6 ayda yorulub da oralarda, indi istirahat eləyir. Yine neyi belə bilmişsən, ama ne olur, bu ne ses güldü? Çıxdı. Oyana bildin ayı var, ha? Sen bir defa demişim ki, ben avara dövürüm, ben iş güc sahibiyim. Dersin, ha? İş güzel ola, iş güzel ola. Sabah. Sabah. Yaxşı, size nuş olsun, icazənizle mənə işe gedim. Aa, niye böyle tələsirsən ki, bir tiki yerdin de pişirdiğinden? Hazırlayana kimi yedim, rahat olma. İş güzel olan. Sen getmişsin işe. Ben? Gelim ki. Gelsen pis olmaz. Sabah geldim de. Onlar sabahdan gelmiş. Yemin de uşaqlara biraz bakım görüm ne edirlər. Yaşı. Bak da. Ama bil ki gelmediğin günün pulu maaşına çıkılacak. Bunu otağımızda danışarıq da. Özümüz ikimiz olmadı. Sağ ol. Sağ ol Rem. Can. Şirindir de şirin. Rem de. İnansan adam şey olur. Yiyince ne ağzımı size bağıştın, imkan verin, söhbet ettim. Yedirttin. Dünler niye haber vermedin geldiğini? Dünler sürpriz eliyeydi. Buraya niye geldi, işe gelir diye? Gerek diyerdin. Ha, ne bileyim. Dedim, sürpriz edeyim sana. Hı, sürpriz geçen şeydi. Sadece ben hemşe gülmeli olmur. Hı, sana deyirəm... Ümumiyyətlə, danışsa danış. Neyin ediniz, hara getdiniz, nə bilim, nələr yediniz. Biz görmüşük, balayı onlar bir ay, iki ay, altı ay. Siz neyin ediniz altı ay orada? Danış da biraz. Sana... Maraqlı oldu, hı? Sənəm! Sərdən sənə sual verirəm. Nə sualarsın? Niyə biz işə gedə bilmirik? Nəsə olub? Nəsə olub? Nəsə olub? Yox, heç
kontrol olmuyor. Ne olabilir ki? Her şey çok yaxşıdır. Her şey sıfırdı. Yani hatta hiç ne bu kadar yaxşı olmamıştı. İşi batırdım. Ne? Yox he, kim sizə ixtiyar verib ki, o obyekti bu obyektdən dəyişəsiniz? Ha? Gül kim obyektdir? Də Juventusdur. Də mən fanatıyam da Juventusun da. Gül kim obyekt? Niyə bu günə qoydu buranı? Ha? Yox sən özün niyə bu günə qoyum səni? Deyə bilərsən mənə? Demən nə inimə Mahir dedi ki, gəz haqqalını qırxa tutdu saqqalını. Pisdir ki, pisdir ki, adam oxşur yerə. Nə adam oxşur, it oxşur. Nə çirkin, nə gülsən, sən nə sevinirsən? Ha? Yox mən hər şeyə başa düşdüm. Bax bu nədir? Bu nədir? Əsl kişi klubu nədir? Mənim klubum arvad klubuydu. Bəli, bəli. Əcəb eləmişəm. Mənim içindən gəlir. Arvadlıq elədiniz mənə qarşı. Kişilik eləmədiniz. Elə bu sizin içində əsl kişi elə mən çıxdım. Bütün mərkətlərim kişi kimi oldu. Mən bir dəfə olsun siz mənə bir maraqlanmadınız ki. Ay Mahir, sən neyinirsən bu 6 ay içində? Sənin disklərin necədir? O 3 dənə diski mən öz balam kimi, öz göz bəbəyi kimi qoruyub saxlamışam. Bəlkə qapaqda nəsə olub, bir maraqlanmadınız. İndi gəlib burada mənə burada dostluq dərsi keçirsiniz. Kəsən səsini danışmayacaq. Yaxşı da Mahir. Mahir, yaxşı da deyinmə də, deyinmə. Görürsən ki, dostumuz 6 aydan sonra gəlib. Və arzu bizi görməyə gəlib. Sağ salamatdır. Bitti, bitti. Mahir, bəs, arvad-arvad hər kəs. Bu qadınsan sən, bu nə hər kəs? Tardım, tardım. Əl vurmayın mənə, tardım mənə. Tardım, mən səhv eləmişəm. Mən səhv addım atmışam ki, mən sizə qardaş deyib sizə çörək kəsmişəm. Qutar deyib bizim aramızda dostluq, yoldaşlıq mövzuları. Yaxşı da Mahir, gəl barışaq. Bir şərtdən barışıram. Bir şərtdən barışıram. Bir də belə vicdansızlıq eləsən, mən sənə keçməyəcəm. Qutardıq. Keçməyəcəm mən sənə. Ədəb sənə qutardıq. Söz versə kişi kimi. Onda verərəm bura. Hə, yaxşı. Gəl uzaqlaş. Nəsdə, ehtiyac yoxdur. Yaxşı da. Yaxşı, qızı. Hacan. Hə. Nə? Hə? Necə? Nə? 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 Deməli, ikinci mərtəbədən mənzərəyə açılan otaq özümə gətirəcəm. Bir dənə xidmətçi xidmətimdə dayanacaq, vəssalam. Oligarx həyatı, xoşbəxtlik. Yəni, boş-boş danışırsan sən. Zavada nə işin var? Necə? Nə işin var? O ev mənim oğlumundur. Bax, bunun oğlunundur. Eşdən də deyək ki, oğlun evdir. O, Babək müəllimin evidir. Alıb verib uşaqlara. Babək müəllim də o evi mənim oğluma alıb. Mən də onun anasıyam. Axşamınız xeyir. Axşamınız xeyir. Nə olub? Qızım. Qızım. Nəsə qanın qara görsən, bir şey olmayıb ki. Şirkətimiz batdı. Nə? Batdı da, yəni batdı. Bir şey yoxdur ki. Kim nə, harada, nəyə görə, kimə görə? Nəyə görə? Sənə görə? Sənə görə şirkət batdı. Sənə görə mənim oğlum işsiz qalacaq. Sevda, qızım olur belə şeylər, narahat olma. Bu işdir, belə şeylər olur. Hələ mən onu deyirəm də, yəni iş həyatında, yəni belə şeylər olar. Qulaq, atam bilir, Babək müəllim bilir, Babək müəllim. Yox, Sevda xanım, xahiş edirəm, ataya heç nə deyəmir. O şirkəti mən özüm qurmuşdum. İndi də ondan kömək istəməyim düzgün deyil. Elə şey olar, oldu, qapı döyülü, bu dəqiq. Nə gəldi? Buyurun, buyurun, Babək müəllim, buyurun, buyurun. Xoş gəlmişsiniz. Yol ver, yol ver. Yol ver, buyurun, buyurun. Elə ürəyiniz təmizlik, elə bu dəqiqə sizdən danışırdıq. Gəlin, gəlin, əyləşin, buyurun, buyurun. Elə, əyləşin, buyurun. Ata, nə olub, yaxşısan? Heç bilmərəm, necə deyim. Nə olub? Şirkətimiz müflis oldu. Nə? Niyə? Necə? Bəs ev? Bəs mənim xəyallarım. Altı ay bətnində uşaq saxla. Altı ay saxla. İş, bu nə deyək? Zəhvələ bilək, qədarışı. İkinci gəlişimi vurur. Nə olsun, nə sən nə deyək? Nə deyək? Gör, cümlə bitirək. Gəl, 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 gəl. Gəl, gəl, gəl.